Azərbaycandakı diplomatik korpus nümayəndələri, beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndəliklərinin rəhbərləri Ermənistan işğalından azad olunmuş Ağdam şəhərinə səfər edib. Diplomatları Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev və digər rəsmi şəxslər müşahidə edib. Gördüyünüz kimi Azərbaycanın ən çiçəklənən, ən varlı rayonlarından biri olan Ağdam rayonu tamamilə məhv edilmişdir və dağırmadağın edilmişdir. Sanki o dərəcədə məhv edilmişdir ki, siz yol boyunca gördünüz. Möhtərəm cənab prezident bu fərqi özü qeyd etmişdi ki, sanki xeyirlə şərin bir fərqini gördük. Azərbaycan kəndləri boyunca gəldikdə bir Azərbaycan vətəndaşı olaraq mənim özüm üçün də sanki bu təəccüblü idi. Biz yaşıllığı, ağacları gördük. Amma təmas xəttinin bu tərəfinə, Ermənistan tərəfində olan hissəyə keçdikdə isə biz hangi bir otlaq da yoxdur, bir ağac da qalmayıbdı. Bugün Ağdam şəhəri bəlkə də biz deyə bilərik ki, dünyada Urbisayt, yəni şəhərə qarşı həyata keçirilən genosidin açıq bir muzeyidir. Və bunu da bütün beynəlxalq ictimaiyyət görür. Amma Azərbaycan öz konstruktivizm siyasəti ilə, öz quruculuq siyasəti ilə regionu, buranı da, Ağdamı da yenidən cənnətə çevirəcəkdir. Və möhtərəm prezidentimiz tərəfindən də qeyd olunduğu kimi Azərbaycan buradakı bütün maddi və dini abidələri də yenidən bərpa edəcəkdir və onlara da öz sayğısını və qayğısını göstərəcəkdir. Bu günləri Azərbaycanda fəaliyyət göstərən dini konfessiyaların rəhbərləri və onların nümayəndələrinin burada olması Azərbaycanın multikulturalizmə, mədəniyyətlərə, dinlər arası dialoqa töhfə verməsinin bariz nümunəsidir. Biz simbolik olaraq Ağdam məscidinin qarşısındayıq və eyni zamanda Azərbaycan işğaldan azad olunmuş ərazilərində olan bütün xristiyan maddi mədəniyyət abidələri də bərpa olunacaqdır və onların da qorunması və onların da bəşər sivilizasiyasının bir tərkib hissəsi olaraq onlara da zəruri diqqət və qayğının göstərilməsi təmin olunacaqdır. Diplomatik korpusun nümayəndələri Ağdamda Cümə Məscidi və Qarabağ Klubunun İmarət Stadionuna da baş çəkiblər.